Herkese salam dostlar. Bugün gene əla bir videoyla karşınızdayım. Mən bir short videosu atmıştım. Anket elədim. Dedim bir sonraki video ne olsun? En yaxşı driblingler yoksa en süratli futbolcular. 77%'i driblingi seçmişti. 23% ise en süratli futbolcular seçmişti. Ama driblingler kazandı. Bugün en yaxşı driblinglere bakacağız. İsterseniz uzatmadan başlayaq. Bir de videona al futbol yöneticinden bakın. Bakın. Bakayım anı koşacağım. Yani 3 driblingler əla. Hadi. Əla başladık. Kimdi o? Əla driblingler. Foden gördü. Sonra Foden ne diye oldu? Abi göstererdi size oldu yani. Öyle oldu. Gidin bence. Aha. Oo. Tuzu başladı. Bu ne böyle? Canan Yıldız. Allah. Efsane driblingler var. Çek doğru Yusuf'u. O kadar nefer çilədi, qolu da ata bilmədi. Fenerbahçe'ydi. Səhv olmazsa. Sonra Doğu de var. Sonra San olmalıdı, bəli. Sanədir. Efsane. Sonra gene Canan Yıldız bəlkə Arda Güler'dən daha yaxşı ola bilər məncə. Mənə görə. Oha gene Kvaratskhelia da Paris'tədir. Sayıyorlar getməsin. Şöyle bir yıl olar. Bir yıl oldu ama ne kadar görürsen de sayıyorlar. Sonra Doku olmalı bu. Bəli. İkisini de çilədi. Sonra Konatəni də deyəsən çilədi. Sonra Barcelona'nın çok süratli geçirip Allah. Yoksa vereceğim Allah tekte. Ya vereceğim şey öyle yani. Ve derim ligi ya da skill'lere əla olan biri orada həqiqətən çok yaxşı oynayan görülür. Mesela Ronaldinho, sonra Ronaldo, Messi kimi belə olmalıdır. Gol atmalıdır, mən də dribling də eləməlidir. Yəni skillləri də olmalıdır. Sonra tam vuracaqkən belə bir sürüşdü. Liverpool'la şey olmuştu Manchester. Bundan 1-2 gün əvvəl Manchester City utdu 2-1. Zobozlay da o efsane frikik attı. Penaltıydı frikik idi. Ya da cərimə. Oldu əla attı onu. Saka. Sərfət edir. Baxa. Duybalaydı o. Duybalaydı o yazı görün. Onu dom geçti. Bak sonra efsane bir dribling daha. Sonra arkadaşımızın da bu da okuduyor. Böyle futbolcu olur karşıtırım dostlar. Sonra gene adam var ha kariyasını kurtardırır. Böyle driblingler. Sonra Mitoma. Dur. Bam. Düştü aradan. 3 neferin arasından düştü. İşte oradan gücür.
Sonra baxaq. Bilan oyuncusu. Ne olurmuş? Çok şeydi. Və canım əla. Adam var ya çaşıb qalır Ey Allah. Ya biabırçılı oldu bize. Biabır oldu. Buy diye. Grimwood da budur. O da bu Grimwood. Yaşlı ağac. Belə oldu olar axı. Heç olmasa bizim atlar əməlli başladı. Məsələn gül oğlan. İşte iki nəfərin arasından çevirdi və Yamal. Yamalı vurur. Olise var. Vay. Əyləcə çalın. Daha sonra ağla gitti o. Sonra 1000 nəfərin arasından keçdi, attı qolunu. Və Al-Nassr Mane Çileyri kimsə Mbappe Çilen Mbappe Çilen Mbappe. Sonra gene TikTok elədi keçdi. Və əla gene bir nəfər keçdi və qolunu da atdı. Halaldı. Gene sonuncular həmişə çilirlər Yamal. Məsələn Profesyonel önüne çalışıyor diyorsun bakalım. Şöyle çilədi bunları. Sonra bu kimdi? Cevə çıxdı ona kadar. Hakim ne acaba görmedim. Hakim de yaxşı oynayır. Çiliyir adamı. Qalx. Gene çilədi. Bum. Sürətlə keçir. Reaksiya verə bilmirəm. Sonra böyle bir nəfər. Çoxsunu da tanımıram. Tanıdıqlarım çoxdur, amma bəzilərini də tanımıram. Çoxsu da deməyim. Bravo. Bam. Sürüşsün. Hələ bir topu atacaq. O bilmək lazımdır, atacaq atmayacaq. Bilmək də olmur ki, bəlkə atdı elə. Zaten bu işte yazaba ne varır. Of. Bir chest de görebilirdi. O da güçlüdür. O da silamatçıdır. O da görebilirdi bence. Yamal. Yamal olsa da əla. Mbappe. Bu Mbappe'nin təzə saçı var ha. Tam alışa bilmədim. Meçhulun saç o kadar görmüşəm, ona alışmışam mən. Sizdə də elə deyil. Şərhlərə yazın. Adına bir nəfər çilir və Qalatasarayda kimisə çilədi. Ata bilmədi deyəsən. Çiləmə ustası Yamal və video qutaraq dostlar. Əla idi. Bu da birdən-birə qutarıb haberim olmadı. Dəqiqəyə baxmıram axı vaxt. Əla videoda sizə ən yaxşı dribling hansıydı? Dəqiqəsi ilə istəsəz yaza bilərsiniz. Yazmaya da bilərsiniz. Problem deyil. İnşallah bəyənmişsinizdir. Aşağıdan like atıp abone olmağı unutmayın. Bu gün məndən bu qədər. Sağ olun.